Son günlər yağan, dayanmadan yağan yağışlar avtomobil yollarını keçilməz gölməçələr yaradıb və bu su gölməçələri də öz növbəsində piyadaları çətin vəziyyətə salıb. Evindən təmiz paltarda çıxan sakinlər getdikləri ünvana palçığa bulaşmış formada çatırlar. Hər birimizə tanışdı. Maşınlar yağış sularının yaratdığı gölməçələrdən keçərkən ətrafdakı piyadaların üst başını çirkləndirir. Bəs bu halda günah kimdədir? Biz piyadalarda yoxsa sürücülərdə? Mən bunu piyadalarda görürəm günahı. Mən şəxsən özüm yoldan keçərkən üstümə nəqliyyat vasitəsi yanımdan keçəndə su sıçrayır. Bu da şəxsən mənim narazılığıma səbəb olur. Şüşəm açıq olur məsəl üçün gün ərzində hava almaq üçün sürücülər keçirlər yüksək sürətlə mənə də istatdılar. Və yalarım özüm də düşmüşdüm maşının arxasına baxmağa gəldi üstümü istatdılar yerə. Sürücülərdə də günah. Piyadaların çoxu sürücüləri, hətta sürücülər belə özlərini günahlandırır. Baş Dövlət Yol Polis İdarəsinin əməkdaşı Elvin Hacıyev deyir ki, həm piyadalar, həm də sürücülər yağışlı havalarda yollarda xüsusilə diqqətli olmalıdırlar. Piyadaların üzərinə su sıçratmaq yol verilməzdir. Eyni zamanda piyadalardan da xahiş olunur ki, tutkanın qaranlıq vaxtında yola çıxarkən imkan daxilində əlvan xüsusilə də işıq qaytarıcı elementləri olan geyimlərdən istifadə etsinlər. Qeyd edək ki, su və ya palçığın yolda piyadalara, binalara və nəqliyyat vasitələrinə qəsdən sıçradılmasına görə inzibati xətalar məcəlləsinə əsasən 40 manat məbləğində cərimə tətbiq edilir. Amilə Hümmətova, Nüşabə Hidayətqızı, Nadir Cəlilov, Space Xəbər.